Yarış yaxşı keçdi. Rəqibim də ki, opener rəqib idi. Belə zayıf bir, yəni ki, döyüşçü idmançı deyildi. Məğlubiyyətsiz idi, bəli. Və biz o məşqlərə baxaraq, yəni o idmanla neyinməyinə baxaraq məşq elədik. Plana uyğun da getdik, utduq deyək. Kəmər də gəldi Azərbaycana. Bundan sonra inşallah bu kəməri qoruyacam. Çox məşq eləyəcəm, daha da artıracam. İnşallah qoruyacam. Sonrası da mənim müəllimim nə desə odur. Ramin rəqibi 6-0 gedir. Dağıstan idmançısıdır. Bilirsiniz ki, Dağıstanla özü Dağıstanda həm çempion klubu təmin, həm də Qoris. Qoris ümumiyyətlə Rusiyanın ən güclü klublarından biridir. Ramin halaldır. Mən Ramini təbrik edirəm. Əlbəttə Raminin üstünə bugündən sonra böyük məsuliyyət düşür ki, kəmər udmaq o prosesin keçdiyi, o havanı hiss elədi. İndən sonra o kəməri saxlamaq və başqa daha yüksək yerlər haqqında düşünməlidir. Dur qardaşın, amanda da otur aşağıda.